Bir daha salam və bəli, biz hazırlaşındayıq və COP29 eləcə də Azərbaycan üçün yaşıl baxış mövzusunda konfrans keçirilir və biz Laçın şəhərindəyik və istəyirəm ki, tədbir haqqında eləcə də Qarabağ bölgəsində şəhərlərimizin yeni modelləri və gələcək planları haqqında müzakirəmizi Fərid Şəfiyevlə davam etdirək. Fərid bəy, bir sıra şəhərlərin yeni planları təqdim olunur. Burada biz Kəlbəcər, ardından Laçın şəhəri, Şuşa şəhəri haqqında eşitdik. Mən istərdim hər birindən qısa bir məlumat verəsiniz və ümumiyyətlə Qarabağ bölgəsi yaxın 10-15 ildə hansı yeni versiyada və hansı yeni Qarabağ şəklində insanların ixtiyarına veriləcək? İlk növbədə qeyd etmək istərdim ki, artıq 3-cü ildir, 21-ci ildən başlayaraq ADA Universiteti və Beynəlxalq Münasibətlər Təlim Mərkəzi birgə tədbirlər təşkil eləyir və birinci bizim tədbirimiz Ağdamda idi və daha sonra digər şəhərləri, nəhayət ki, biz Laçına gəldik. Bu xarici qonaqlar ilk dəfə Laçındadırlar. Və bilirsiniz, ondan əvvəl keçirilən tədbirlərdə biz daha çox belə deyək, geosiyasi, təhlükəsizlik məsələləri müzakirə etmişdik. Hətta belə deyək, Ermənistan-Azərbaycan olan münasibətlər və s. İndi artıq münaqişə də bitdi, Azərbaycan suverenliyi tam bərpa olundu. Ona görə Laçında bu simvolikdir. Yəni, onu da qeyd etmək lazımdır ki, Laçın birinci şəhər idi. O dırnaqarası Dağlı Qarabağdan kənarda olan birinci şəhərdir ki, işğal olunmuşdu may ayında. Ona görə elə bu Laçın vasitəsilə bütün bu hərbi sursat Ermənistandan daşınmışdı bura. İndi bugün biz müzakirə edirik artıq Laçının inkişafı, nəinki Laçının, ümumiyyətlə Qarabağ bölgəsinin inkişafı və bu inkişafda yeni texnologiyaların tətbiqi, ətraf mühitin qorunması. Azərbaycan bu il bildiyiniz kimi COP29 prosesə sədrliyə eləyir. Ona görə həm xarici ekspertlər tərəfindən də bir sıra çox maraqlı təkliflər var. Bu regionlar necə inkişaf olunmalıdır? Yəni, bugünkü tədbir iki hissədən ibarətdir. Birinci hissədə biz xarici qonaqlara təqdim edirik Azərbaycan nə işlər görür, indi xüsusun nümayəndələr çıxış edirlər. İkinci hissədə xarici qonaqlar çıxış edəcəklər. Necə suala cavab 15-20 ildən sonra buralar necə inkişaf olunacaq? Təbii ki, artıq bu trend var, prezidentin tapışırıq var, yeni texnologiyalar tətbiq olunsun, şəhər salma texnologiyalar, enerji texnologiyalar və trend ondan ibarətdir ki, Azərbaycan doğrudan da öz öhdəliyini bu ətraf mühitinə COP29-la həm sədrliyə eləyir, həm öz öhdəliyi üzərində götürür. Ona görə təbii ki, burada doğrudan da bu alternativ enerji mənbələrdən maksimum istifadə olunmalıdır və bu bölgədə doğrudan da müxtəlif belə deyək, imkanlar var. Günəş və digər yəni hidro mənbələr və s. Bəli, bəli. Bir digər sualım olacaq ondan ibarət ki, COP29-un əsas mövzusu iqlim maliyyələşməsi və yaşıl dəhlizlər olacaq. Mən istərdim ki, qısaca COP29-un mövzuları haqqında da qısa bir məlumat verəsiniz. Bunu mən bilən daha çox bizim Şahmar Hacıyev var. Ondan soruşar, daha malikdir bu iqlim məsələlərə, onun üzrə mütəxəssisdir. Sədrliyi təbii ki, gəndirəm, Azərbaycanın müəyyən öhdəliyi irəli sürür. Ümumiyyətlə, çox mürəkkəb bir işdir, ona görə ki, müxtəlif ölkələrin belə deyək, tələbləri var, baxışı var. Bilirsiniz, siz bu məsələyə toxundunuz, maliyyələşmə məsələsi. Bu doğrudan da indi daha çox güc bu iqlim dəyişikliklərlə bağlı, yeni texnologiyaların tətbiqi ilə bağlı inkişafda olan ölkələrə düşür və bunun üçün də maliyyə mənbəyi lazımdır. Bu doğrudan da çox bir mübahisəli bir məsələdir. Ona görə ki, hətta inkişafda olan ölkələr hamısı bu məsələyə belə deyək, lazım yardım göstərmir. COVID-19 deməli pandemiya zamanı Azərbaycan artıq bu məsələdə, yəni inkişafda olan ölkələrə yardım, onlara vaksina ilə təmin olunması ilə bağlı Azərbaycan çox fəal iştirak eləyirdi. O vaxt deməli qoşulma hərəkəti sədri kimi həm BMT-də, həm digər forumlarda bu məsələni
bir sədr olaraq qaldırırdı. İndi də bizim təbii ki, mənim bir belə deyək, o qlobal cənub deyən bir anlayış var. Biz çalışırıq bu istiqamətdə fəal olaraq mesajları çatdıraq. Çox güman ki, COP29-da da düzdür, sədr olaraq biz biraz müəyyən dərəcədə neytral olmalıyıq. Bütün belə deyək, fikirləri mən bir konsensus yaratmaq bizə lazımdır. Amma gəldi mən bilən, mən belə başa düşürəm ki, bir sədr olaraq, bir töhfə olaraq biz məhz qlobal cənubun dərdlərini, problemlərini müzakirə edəcəyik. Çox təşəkkür edirik sizə. Vaxtınızı aldıq. Çox sağ olun. Təşəkkürlər. Və xatırladım ki, bizimlə canlı bağlantıda, yəni birbaşa yayımımızda Fərid Şəfiyev idi və biz onunla COP29 eyni şəkildə hazırda Laçında keçirilən konfrans haqqında məlumat verdik. Siz serialı izləməkdə davam edin. Növbəti saatda yenidən görüşmək ümidi ilə.